Azərbaycan Respublikası Baş Prokurorluğunun Hüquqi Təminat və İnsan Hüquqları Məsələləri İdarəsinin böyük prokuroru, ədliyyə müşaviri Rafael Həsənovla müzakirə edəcəyik. Rafael müəllim, salam, xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram. Rafael müəllim, son dövrlərdə demək olar ki, həm Azərbaycanda, həm də dünyada dələduzluq faktları artmaqdadır, təəssüflər olsun ki, və burada ön plana həm də manipulyasiya çıxır. Ümumiyyətlə, bunun səbəbləri nədir? Dələduzluq faktlarının araşdırılması yəqin ki, səbəblər də ön planda olmalıdır. İlk öncə minnətdarlıq edirik belə bir veriliş hazırladığınıza görə və bizi dəvət elədiyinizə görə. Çox aktual məsələdir bu məsələ. Həm cəmiyyəti narahat eləyir və cəmiyyətdən narahat elədiyinə görə bu ilk növbədə dövlətin vəzifəsi odur ki, bu cəmiyyəti narahat edən məsələlərdə qarşı mübarizə aparsın. Bilirsiniz, bu dələduzluq çox qədimdən törədilən cinayətlərdəndir. Yəni, son dövrə elə cinayətlər var ki, müasir ictimai münasibətlər inkişaf elədikcə yeni münasibətlər yaranır. Məsələn, kiber dələduzluq, onun bir forması olan kiber cinayətlər, dələduzluq məsələn son dövrlərdə yaranır. Amma dələduzluğun ümumi tarixçəsini götürsək, çox yəni orta əsrlərə qədər gedən bir tarix olan cinayət əməlidir. Bu aydın məsələdir ki, buna görə də bütün dövlətlər, dünyanın bütün dövlətləri bu dələduzluğa qarşı mübarizədə fəal olmağa çalışır. Bu cinayətlər adətən cinayət məcəllələrində, cinayət qanunvericiliyində mülkiyyət əleyhinə cinayət sayılır. Çünki insanların əsasən maddi cəhətdən ziyan vurur bu dələduzluq cinayəti. Mülkiyyət əleyhinə başqa cinayətlər də var qanunvericilikdə, buna oxşar, məsələn, oğurluq da var, soyğunçuluq da var, quldurluq da var, bunlar da mülkiyyət əleyhinə cinayət sayılır. Ancaq dələduzluğun öz xüsusiyyəti var. Onlardan fərqlənən, nə ilə fərqlənir, öz xüsusiyyətləri var. Bu da həm onun dispozisiyasında öz əksini tapır. Deməli, cinayət məcəlləsində biz Azərbaycan Respublikasının cinayət məcəlləsinin 178-ci maddəsi dələduzluq adlanır. Orada buna ilk dispozisiyasında belə tərif verilir, belə deyək, insanların başa düşdüyü dildə. Tərifə belədir ki, dələduzluq insanların etibarından sui-istifadə etmə və aldatma yolu ilə onların həm əmlakını, həm də əmlak hüquqlarını ələ keçirə bilərlər. Burada nədir məsələ? Digər cinayətlərdən fərqli olaraq görsüz deyil, etibarından sui-istifadə edək. Bir hissə də burada var. Yəni, şəxs pulu ya digər əmlakı özü könüllü verir. O könüllü vermənin səbəbləri var. Məsələn, oğurluqda gizlidir. Əmlak gizli talanı, quldurluqda var, zorla, soyğunçuluqda açıq şəkildə insanların gözünün qarşısında gəlib onun əmlakını talayırlar. Amma dələduzluq elədir ki, o dələduzluqda seçdiyi metodlarla insanları elə ələ alır ki, şəxs özü könüllü şəkildə o pulu verir həmin şəxslərə. Bunun həm təqsirlənən şəxslər, yəni cinayət törədən şəxslərin ona görə bu hədəf seçirlər. Cəmiyyətdə müəyyən qrupları özlərini hədəf seçirlər və bilirlər ki, bu qruplar bu cinayətin hədəfi tez ola bilir, ya qurbanı deyə belə ola bilirlər. Və zərər çəkmişlərdə də belə bir inam var ki, görürsünüz, baxırsınız, məsələn, müəyyən adamlar, cəmiyyətdə olan müəyyən adamlara bunlar inanırlar ki, bu adam kimisə işə düzəldir, kiməsə, məsələn, təhsil haqqında diplom düzəldə bilir, kiməsə 50 illik digər bir üstünlük verən, imtiyazlar verən, hüquqlar əldə etməsinə kömək edən sənədlər əldə edə bilir. Bunlara inanıb bu pulları ya digər əmlakların həmin şəxslərə könüllü şəkildə verirlər. Həmin şəxslər də bu şəxsləri tez, yəni ova düşəcəyindən bildiklərinə görə onları müxtəlif vədlərlə, müxtəlif yalanlarla, özlərinin güya cəmiyyətdə müəyyən vəzifəli şəxslərlə ya yüksək nüfuzla malik olan şəxslərlə güya əlaqələrinin olduğunu belə bir xüsusiyyətlərlə vəd verərək alladıb o dediyimiz kimi ya əmlakın, ya əmlak hüquqlarını əldə edib ələ keçirirlər. Bu cinayət yönəldiyi şəxsləri biz ona görə biraz üstünlük verməliyik ki, cəmiyyətdə bu şəxslər daha asan düşürlər. Bunun səbəbləri var bu cinayətin törədilməsində. Amma
Bunu hədəflərə çox asan düşən bəzi təbəqələr var ki, onlar daha elə bil ki, bu zərər çəkmiş şəxs qismində tez bu şeyləri alınırlar. Birinci təbəqəni belə göstərmək olar ki, məsələn, asan yolla pul qazanmaq istəyənlər son dövrdə törədilən cinayətlərin çoxu, o kiber cinayətləri də, dələduzluqların da çoxu, asan yolla pul qazanmaq istəyənlərdir bəzi cəmiyyətdə. Elə bilirlər, ya onları anladılar ki, siz tutaq ki, bir filan yer oyuna ya filan bir qiymətli kağıza, ya nəsə, halbuki onların hamısı saxtadır internetdə. Ondan qanuni olanı da var, amma qanunsuz olanları da var. Ya bunu alasınız, tutaq ki, 5.000 manat pul qoyasınız, bir aydan sonra tutaq ki, 10.000 pul götürəsiniz. Bu şeylər tez insanlara cəlb edici gəlir. Yaxud da ki, görür ki, məsələn, təbəqə baxır ki, bu adam işsizdir, dələduz görür ki, bu adam işsizdir, iş axtarır. Buna elə bir şeylə, yəni elə bir maaşdır, elə bir yüksək təminatlı iş təklif eləyir ki, bu adam yəni ondan vaz keçə bilmir, gedir kredit götürür, ya ən yaxın adamlarla borc götürür, nə götürür, gətirir, verir bu adamlara. Bu xarakterdə bunlar da yəni o pulu ələ keçirib, aydın məsələdir ki, öz mənimsəyib, öz istehlak xəstələrindən istifadə edirlər. Buna görə bu məlumatlandırma bu cəmiyyətdə mütləq lazımdır ki, bu televiziya ilə, mətbuatın digər qurumlarına bu cəmiyyət bir buna qarşı dayanıqlılıq yaransın özlərində ki, bu hər adama inanmasınlar. Yaxud elə bir şeylər var ki, məsələn, belə deyək ki, təhsildə öz övladı halbuki yaxşı hazırlıq keçib, yaxşı təhsil alıbdır, universitetə qəbul olmaq tam ki, gücü var, amma valideyn bir də ki, bəzi hallarda rast gəlir ki, valideyn buna hardasa biraz deyir, güvənmir ki, istədiyi universitetə düşməz, yaxud da ki, balı çatmaz ümumən universitetə qəbul olmağa. Müəyyən adamlara onlar ya bunlara təşrif edir, ya bu adamlar o adamları tapır özləri təşrif edirlər ki, bəs ya bunun balı çatmasa onun üstün əlavə düzəltməyə. Bu şeylər Azərbaycanda təhsil sisteminin danışacaq bu bəzi ətraf. Bunlar hamısı artıq köhnə dövrdə qalmış. İndi müasir yəni dövrdə bizim tələbə qəbul üzrə dövlət komissiyası o qədim deyirik də, dövlət komissiyası, bu o qədər peşəkarlaşıb ki, bu sahədə. Yəni, orada hər hansı bir, hər şeydə elektronlaşıb. Baxın, siz söhbəti açdınız deyə, indi istər-istəməz belə bir sual yaranır. Bu yaxınlarda yəqin siz də oxumusunuz bu xəbərləri və siz də bu haqda məlumatlısınız ki, təhsil ekspertlərindən biri həbs olundu və hansısa formada o qulaqçıqlardan, səhv etmirəmsə, hansısa elektron vasitələrdən istifadə edərək tələbələrin qulaqlarına cavabları deyilmişlər. Əslində, bu Dövlət İmtahan Mərkəzi, eyni zamanda tələbə qəbul komissiyası o standartları dəyişəndə, yəni artıq test üsuluna keçəndə mənim heç vaxt ağlıma gəlməzdi ki, belə bir üsulla imtahana daxil olmaq mümkündür. Və o xəbərlər yayılanda, sonra o fotolar yayılanda mən həqiqətən də çox təəccübləndim. Biri var təəccübləndim, biri var çox təəccübləndim. Çünki düşünə bilməzdim ki, ümumiyyətlə bu üsul var və bu üsul necəsə bir formada aşkar olunmaya bilər. Və təbii ki, cəmiyyətdə də müəyyən suallar yarandı ki, bəs necə bilinib, illər sonra necə bilinib. İstərdim bu məsələyə də biraz toxunaq və eyni zamanda təhsil məsələsinə siz toxundunuz. Təhsil müəssisələri, xaricdə təhsil sahəsi də var, müəyyən qruplar var, müəyyən təşkilatlar var ki, onlar pul götürürlər və güya ki, yalnız atestatla hansısa universitetdə qəbul həyata keçirilir. Sonra baxırsan ki, heç bir şey həyata keçirməyiblər. Soruşanda da deyirlər ki, mən filan universitetə o məbləği göndərdim, amma universitet qəbul etmədi. İstərdim bu məsələyə də bir aydınlıq gətirək. İlk əvvəl bizim tamaşaçıların məlumatlanması üçün təhsildən başlandınız. O təhsil hüququ ilə bağlı bir balaca giriş verək ki, bu vətəndaşlar başa düşsün ki, bu qanunvericiliklə hər bir şey tam tənzimlənir. Yəni ilk öncə Azərbaycan Respublikasının konstitusiyasında bütün hər kəsin yəni təhsil almaq hüququ öz əksini 42-ci maddədə öz əksini tapmışdır ki, hər kəs təhsil alır. Ümumi orta təhsildə icbaridir, dövlət təmin edir. O da həmin
maddədə öz əksini tapır. Xüsusi biliyə, istedada malik olan şəxslərin təhsilini davam etdirmək, dövlətin əsas davam etməsini təmin etmək dövlətin əsas vəzifəsidir. Digər tərəfdən Azərbaycan Respublikası təhsil haqqında qanunu var. Təhsil haqqında qanunda bu sahə tam demək olar ki, tənzimlənibdir. Yəni, hər bir şəxs orta təhsilində müəyyən hissələri var, ibtidai orta təhsil, ümumi təhsilində müəyyən hissələri var, ibtidai təhsil alır, orta təhsil alır, tam orta təhsil alır. Yaxud da ki, o əmək münasibətlərində o işçilərin təmin olunması üçün, o işçilərlə müəyyən zabitlərin, fabriklərin təmin olunması üçün orta ixtisas təhsilli, peşə məktəbləri. Bunların hər birinə həm qəbul, ondan sonra daha önce keçəndə ali təhsil almaq üçün. Bunların hamısı öz qanunvericiliyi ilə də tam tənzimlənir. İmtahanlar tam şəffaf şəkildə keçirilir. Kim deyək ki, Azərbaycanda imtahan, yəni o test üsulundan belə qeyd elədi kimi Dövlət Tələbə Komissiyası tərəfindən, imtahan komissiyası tərəfindən keçirilən test imtahanları tam şəffaf şəkildə keçir və oradan razı olmayanlar da müəyyən şikayət mexanizmləri də nəzərdə tutulur ki, məsələn, apellyasiya şikayəti verir, razı olmayan, öz nəticələrindən razı olmayanlar apellyasiya şikayəti verə bilər. Hətta məhkəməyə də müraciət edib öz hüquqlarını da yəni, tələb eləyə bilər. Ola bilər texniki səhv olar, hansısa bir suallarda, hansısa. Onlarda insan faktoru var hər bir şeydə. Buna güvənmək lazımdır. Amma dediyim kimi, bayaq da ilk əvvəlcə də bu şeylər deyim ki, insanlar bəzən öz övladlarını, o dediyiz o ki, o da dələduzluğun bir formu. İndi insanlardan pul alıb o şeylər, yəni pul almasa heç kim o riskə girib, tələbələrə hansı texniki vasitə quraşdırıb ki, orada bunun sualın cavabını versə, o həm tələbənin onsuz da taleyinə təsir edir, həm o şey qol qoyanındadır. Burada deməli, ortaqda hansısa maddi maraq var. O da elə dələduzluq. Burada sualım həm də ondan ibarətdir, çünki bu da cəmiyyətdə müzakirə predmetidir. Yaxşı, bu işi əməli törədənlər cinayət məsuliyyətinə cəlb olundular. Yəni, o xəbərləri, o cavabları tələbələrin qulağına deyənlərdən söhbət gedir. Bəs o tələbələr, bəs o valideynlər, onlar da cinayət məsuliyyətinə cəlb olunurlarmı? Orada əslində belə deyək ki, dələduzluğun qurbanları var, belə deyək. Biz indi o sadəcə o cəzalanır ki... Burada qurbandırmı, yoxsa sövdələşməyə həm qurbandır bir tərəfdən, həm də qanunsuz istəyib ki, qəbul olsun. İndi universitetə qanunsuz ali təhsil almaq üçün qanunsuz daxil olmağa cəhd etmək. Bu, yəni, hər cinayət məsuliyyəti yaradan əməl deyil də. Yəni, o nəzərdə tutulmayıb cinayət əməli kimi. Amma ondan pul alıb, bu işə qol qoyan, o şeyi yerinə yetirə bilməyən də daha doğrusu axıra qədər bunların hamısının öz cinayət məsuliyyəti var və sonradan deyirsiniz, bəzi şeylər necə olur, sonradan aşkar olunur. Bu imtahan elə bir şey ki, bunun nəticələri sonradan Dövlət İmtahan Komissiyası tərəfindən yəqin ki, özlərində bunlar sonra təhlil də olunur. Bu necə olunur ki, bu tutaq ki, orta məktəb attestatda tutaq ki, daha aşağı nəticə göstərib, amma testdə tam ardıcıllıqla, heç bir ortada, heç bir əvvəl, elə ardıcıllıqla hamısını düz yazıb. Yəni, yüksək ballardan orada söhbət. Bəli, həm yüksək bal, həm də ki, tam ardıcıllıqla düz yazmaq müəyyən o şeylər şübhə yaradır. Ya, məsələn, universitetə qəbul olandan sonra universitetdə bunun göstərdiyi nəticə, onun toplayıb qəbul olduğu nəticə arasında uyğunsuzluq görünür ki, olur. O uyğunsuzluq haradan, ya ola bilir, kimsə şikayət edir, bu məsələdən duyuq düşür, hansısa hüquq mühafizə orqanına məlumat verir ki, tutaq ki, filan kəs bu yoldan istifadə edir, məlumatı olan şəxslər. Belə olur ki, sonra açıla bilir. Bəs qanunvericiliklə daha sonra həmin tələbələr ixrac olunur, yəni çıxırlarmı? İntizam cəzası verilir. İntizam cəzası, orada cinayət cəzası yoxdur. Cinayət məsuliyyəti yoxdur. Hə, universitetdən o baxır, o da tam araşdırılır. Siz dediyiniz məsələ var ya, quraqdan səs demə. Ola bilər ki, onun sualının, məsələn, 100 sualdan 30-un o formada səsinə yazıbdır. Heç çatdıra bilməyib də o cavab versin. Qalanın özü yazmır. Onlar tam istintaqla gərək müəyyənləşən şey olacaq. Görüldü ki, həqiqətən bunun balı özünün düz yazdığı
özünün öz qüvvəsi ilə yazdığı ki, ona uyğun gəlirsə, orada yenə bir seçim ola bilər. Amma uyğun gəlmirsə, əlbəttə ki, ona görə o istintaq belə şeylərdə mütləq istintaq aparılıb, bu şeylər ortalığa xaric oluna da bilər, universitetdən qala da bilər. Əsasən xaric eləyirlər, əsasən xaric olunur, intisam qaydasında cəzalanır. Çünki o qanunvericilikdə də nəzərdə tutulur ki, o imtahana qəbul olmaq, o əslində tək yəni qanunvericiliyin pozulması deyil, bu ədalət duyğusunda pozulmaqdır. Çünki tələbələr məsələn o yüksək bal toplayıb, o formada yüksək bal toplayıb harasa qəbul olan, ona əsl hüququ çatanı onun qarşısını alır. Bəli, əlbəttə. Gecə gündüz oxuyub o tutaq ki, bu toplayıb ondan 10 bal yuxarı, qanunsuz yolla, amma o birisi gecə gündüz oxuyub ondan 10 bal aşağı toplayıbdır. Bu keçir onun universitetdə tutduğu yeri tutur. Yəni bu ədalətlə də uyğun gəlmir. Yəni insanlarda ədalət duyğusunda zədələyən bir prosesdə. Xaricdə təhsil məsələsi ilə bağlı bir əməkdaşlıq varmı? Misal üçün, deyək ki, Ukrayna universitetlərindən birinə daxil olunub və orada da dələduzluğa cəlb olunma prosesi var. O adamın da prosesə bir növ inteqrasiyası var da, indi bunu nə qədər də müzakirə etsək, eyni proses çıxır. Burada bir beynəlxalq əməkdaşlıq varmı proseslərin araşdırılmasında? Ümumi beynəlxalq əməkdaşlıq prokurorluğun ən əsas prioritet məsələlərdən biridir. Ən əsas beynəlxalq. İndi keçirilən konferanslardan da görərsiniz, son dövrlər nə qədər intensiv qaydada prokurorluq, dünya prokurorluq qurumlarının iştirakı ilə, əməkdaşların iştirakı ilə o mətbuatda da hər yerdə də işıqlandırılır. Çox güclü əməkdaşlıq var. Bu əməkdaşlıq hər bir sahəsində həm təcrübə cəhətdən prokurorluq orqanlarının bir-biri ilə təcrübə paylaşmaq məsələn, həm də cinayətkarların verilməsi, ekstradisiyası, cinayətkarların verilməsində köməli, cinayətin müəyyən olunması